Rusiya prezidenti Vladimir Putinin Azərbaycana səfərinin əsas məqsədlərindən biri Şimal-Cənub nəqliyyat dənizinin genişlənməsi imkanlarını müzakirə etmək idi. Qərbin sərt sanksiyaları ilə üzləşən Rusiya üçün Asiya bazarına çıxış önəmlidir. Azərbaycan üçün də Şimal-Cənub dəhlizinin işlək vəziyyətdə olması əhəmiyyətlidir. Amma bu xəttin tam gücü ilə işləməsi İran və Hindistandan da asılıdır. Deniz Sabah az məlumat verir ki, bu haqda Atlas Araşdırmalar Mərkəzinin təhlilində deyilir. Məqalədə xatırladılır ki, bu ilin mayında Hindistanla İran arasında Çabahar limanının icarəyə verilməsi haqda sənəd imzalanıb. Sənədə əsasən 10 ildən sonra razılaşma yeniləcək və limanın idarəçiliyi Hindistanda qalacaq. Çabahar İranın Hind okeanına çıxışı olan yeganə böyük limanıdır. Limanı icarəyə götürməklə Hindistan Orta Asiya və Əfqanistanla ticarət əlaqələri qurmaq istəyir. Bundan digəri Rusiyadan göndərilən yüklər Azərbaycan və İran ərazisindən tranzit olaraq Çabahara, oradan da Hindistanın Mumbai limanına çatdırılmalıdır. X istiqamətə də yüklər İran və Azərbaycan ərazisindən keçərək Rusiyaya çatdıracaq. Ekspertlər Çabaharı Pakistanın Kəraçi və Qvadar limanlarından yan keçməklə Hindistanın Mərkəzi Asiya bazarlarına çıxışı üçün strateji fürsət kimi dəyərləndirirlər. Enerji təchizatının təmin olunması, ticarətin genişləndirilməsi, yeni bazarlar və resurslara çıxış və mineral sərvətlərdən istifadə Hindistan üçün əhəmiyyətlidir. Tərəflərin əlaqəni yaxşılaşdırmaq niyyəti nəticəsində 20 konteynerdən ibarət ilk qatar bu ilin avqustun 1-də Bəndər Abbasdan Özbəkistanın Çukursayı stansiyasına yola salınıb. Ümumilikdə Çabahar fəaliyyətə başlayandan bəri Hindistan bu liman vasitəsilə 90-dən çox konteyner və 8.4 milyon ton yük daşınıb. Mərkəzin ekspertləri vurğulayırlar ki, dəhlizin işə düşməsindən sonra Hindistanın Mərkəzi Asiyaya ixracında artım müşahidə edilir. Beləliklə, nəqliyyat yolları və bazarlar uğrunda mübarizədə Hindistanla Çin arasında rəqabət güclənib, iki dövlət yüksək texnologiyalar sahəsində də rəqabət aparırlar. Hindistanın Mumbai şəhərindəki Tata Fundamental Tədqiqatlar İnstitutunda ilk kiçik miqyaslı kvant kompüteri tamamlanmaq üzrədir. Bu layihə Hindistan üçün kvant texnologiyasının inkişafında xüsusi əhəmiyyət kəsb edir.